Bizim Çinlər xüsusən digər belə deyək vacib məsələlər var. Məsəl üçün beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq. Burada söhbət gedir Şanxay təşkilatından. Daha sonra qeyd etmək lazımdır ki, 2024-2026-cı ildə Azərbaycan vacib bir platformaya sədrlik eləyəcək beynəlxalq təşkilatda. Bu da Aziyada ehtimad və deməli qarşılıqlı münasibətlərə həsr olunmuş bir beynəlxalq platformadır. Bunu Qazaxıstan deməli vaxtı ilə təşkil edib və biz bu təşkilata sədrlik eləyəcəyik. İngiliscə onun adı Conference on Interaction and Confidence Building Measure in Asia. Bu da vacib bir bizim üçün platformadır və onu da qeyd etmək lazımdır ki, Çində məhz Şanxayda bununla bağlı bir düşüncə mərkəzi fəaliyyət göstərir. Onlar dəvət edəcək. Bizim üçün Mərkəzi Asiya 5 platforması da çox vacib. Bilirsiniz ki, Azərbaycan ora dəvət olunub və Mərkəzi Asiya 5 plus Çin platforması da mövcuddur. Biz indi belə bir təklif irəli sürdük ki, bu platforma çərçivəsində də müəyyən bir müzakirələr aparaq.